Hər bir problemin həlli olduğu kimi, mənim də işləməyən saatımın çarəsini Hacı usta bilər. Hacı usta 47 ildir ki, bu sənətlə məşğuldur və bu müddət ərzində əlindən 47 nədir, 470 nədir, bəlkə də 4700 saat keçib. Cərrah əməliyyat masasında işlədiyi kimi, qəhrəmanım da bu kiçik əməliyyatxanasında ürəyə dayanmış saatlara yenidən həyat verir. Mən evdə hərdən bir saatsaz eşələyirdim, sökürdüm o vaxt, uşaq vaxtı. Dedim, saatsaz olmaq istəyirəm, güldülər mənə. Saatsaz nədir, saatsaz nə peşədir? Gəldik onun yanına ki, bəs əmrlə qayda, anam gəl ki, bu uşağı bir yerə düzəltdə, o vaxtda məişət xidməti idarəsi var idi. Dedi, nə istəyirsən? Dedim, saatsaz bu idarəyə baxır. Dedi, hə, baş üstə, saatsaz əla, bax sənə yaraşır. Hacı usta deyir ki, bu sənətə uşaq vaxtı öz istəyi ilə seçib. Emalatxanasındakı saatlara da, masaya da bağlanıb, nə bağlanıb. Və mənə gətdilər bir Yahudi ustasının yanına. Yahudi ustası baxdı mənə, məni qəbul edir. İlk öncə onlar istəmirdi bu sənəti kiməsə ötürsünlər. Məni öyrətmək sözdə vəd verdiyi sözdə, əməldə gördüm yox. Mənə elə bir çətin işlər verildi ki, mən onu eləyə bilməyim, mən həvəsdən qırılım bu sənəti atım, çıxım gedim. Gəldim ustanın yanına görüşməyə, gördüm ustanı tər basır, az qara ağlasın. Deyirəm, usta necəsən filan? Deyir, Hacı, səni Allah yetirib. Ay, nə olub? Deyir, bu saatın çaxlarını sökmüşəm, yerini oturdamıram, bozalıb, gözü görmürüm. Mən elə belə ayaq üstə durdum, çaxları belə elədim. Çip, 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 oturtdum yerinə, bağladım, dedim, ala. Elədim, bu sevindim. Mən danışıram, valla kövrəyirəm, o illər yadıma düşür. Yadımda mı doğma Bakım? Üzü güllər. Dedim, mənim neçə dənə şagirdim olur? Biri meşəbəyi işləyir, biri sənət atdı, getdi filan yerə. Bir üç-dörd şagirdim olub, amma mənim şagirdlərimin şahı Hacı olub. Maşallah olsun, saat kimi işləyir. Bu fikri yəqin hamımız ömrümüzdə bir dəfə belə olsun demişik. Hacı usta isə özü həm saat kimi dəqiq, həm də saat tempində yorulmadan işləməyi əla bacarır. Dünyada tanınmış sənətkaram. Deməli, dünyadan 120 sənətkar seçdilər. Dünyanın ən böyük sərgisi İtaliyanın Milan şəhərində keçirilirdi. Bizim sağ olsun, Heydər Əliyev fondunun rəhbərliyinə mən minnətdarlığımı bildirirəm. Onlar mənim namizədliyimi verdilər ki, Azərbaycanda bizim belə bir saatsazımız var. İtaliyanın Milan şəhərindən 12 dənə nümayəndə heyət gəldi, məni çəkdi, mənim əl işlərimi çəkdi və o mənim bütün əl işlərimi İtaliyanın Milan şəhərində ay yarım keçirilən sərgidə nümayiş olundu. Hacı ustanı daha da məşhur edən saatlarla bağlı bir kəşfi də var. Dünyada ilk dəfə əqrəbi tərsinə işləyən saatı özü icad edib. Babam bunu deyəndə ki, belə bir şey eləyəcəm, mənə gülürdülər ki, ay usta, sən deyəsən qocaldıqca ağlığı itirməyə başlamışsan. Dedim, niyə? Dedi, o mümkün olan şey deyil. Dedim, mən onu eləyəcəm. Bu monoton tiktak səsləri bizim üçün əhəmiyyətsiz, hətta haradasa yorucu olsa da, Hacı ustanın məkanca balaca, mənaca çox geniş dünyasının dəyişməz həyat ritmləridir. Məkandan söz düşmüşkən, nə əcəb yerinizi dəyişdirmirsiniz deyə peşəkarımızdan soruşdum. Niyə dəyişim yerimi? Necə dəyişim yerimi? Necə dəyişim? Bu yeri öz pulumla almışam. Öz pulumla pul verib, burada, Targovuda, pilləkanın altında belə bir şəraitdə saatsaz işləyirəm. Mən dünyada tanınmış sənətkaram. Düzəlməyən saatları düzəldən, usta varsa o da ancaq Hacıdır. Saatsazlar aləmində yeganə, usta varsa o da ancaq Hacıdır. Əqrəbi qabağa, saniyə dala, işləyən saatı bağlasan qola, belə saat düzəldərimiz kim ola? Usta varsa o da ancaq Hacıdır.